yuxuda gördüm, ölən bir adam idi, tanıyırdım. Çox da belə böyük məqam sahibi hesab eləmirdim. Bu ölmüşdü, yuxuda gördüm ki, bunun məqamı çox ucadır. Deyir, soruşdum ki, necə oldu belə oldu da sən bu məqama çatdın ki, mən səni belə bir məqam sahibi tanımırdım. Deyir, mən elə avam adamam, məndən soruşdular, mən Rəbbuk qəbirdə. Rəbbin kimdir? Deyir, özümü itirdim. Dedim, adım Hüseyndir. Deyir, təzdən soruşdular, mən Rəbbuk, Rəbbin kimdir? Deyir, dedim, adım Hüseyndir. Üçüncü dəfə soruşdular, deyir, bir nəfər gəldi, əl çəkin, görmürsünüz, deyir, adım Hüseyndir. Deyir, buraxdılar məni. Əlimdən tutdu, apardı. Dedim, bəs sən kimsən? Deyir, mənə dedi ki, mənim də adım Hüseyndir. Mənim də adım Hüseyndir. Deyir, bu adıma görə məni bağışladı. İndi siz deyə bilərsiniz, bütün Hüseyn adında olanlar belə olacaq. Yox. O qədər Hüseynlər olacaq ki, xəzalət çəkəcəklər İmam Hüseyndən. Bunda nəsə var, nəsə nuraniyyət var. Bunun əməlinin nəticəsidir bu. Yoxsa elə adım Hüseyndir, bağışlasılar, deyərsən ki, bu necə dindir?